Salam, bioloji dərsinə xoş geldiniz. Bu gün yuxar arteriyalardan danışmaq istəyirəm. Bir xanım yazıb soruşmuşdu şərhlərdə. Ümumiyyətlə çox gözəl şərhlər yazırsınız. Çox sağ olun, təşəkkür edirəm. Bəzən çox gözəl dua eləyən insanlar gördüm şərhlərdə. Çox sağ olun. Yuxar arteriyası nədir? Ümumiyyətlə biz bilirik ki, arteriya damarları ürəkdən orqanlara gedən damarlardır. Yuxar arteriyaları da ürəkdən başa gedən damarlarımızdır sağ və sol yuxu arteriyaları olaraq 2 hissəyə bölünür. Bunların birisi aorta gövsünün özündən başlanğıc götürüb, digəri isə müəyyən qədər yuxarıdan başlanğıc götürürdü. Bu təxmini döş sümüyü ilə körpücük sümüyünün birləşmə nahiyəsinin altına uyğun gəlir. Yuxu arteriyalarımız boyun nahiyədə 2 yerə şaxələndi daxili və xarici, xarici yuxarı arteriyaları və daxili yuxarı arteriyaları. Xarici yuxarı arteriyalarımız bizim üzdəki, ümumiyyətlə üz şöbəmizin toxumalarını, orqan və toxumalarını qanla təchiz edir ki, oksigenli, yəni arterial qanla təchiz edir və daxili yuxarı arteriyalarımız isə beyindəki hüceyrələrimizi bu şəkildə daha aydın görürük. Beyn hüceyrələrimizi oksigenli qan və qida maddələri ilə təchiz edir. Burada daha aydın görünür, görürsüz. Xarici yuxarı arteriyası, üzü, daxili yuxarı arteriyası isə beyinə şaxələndi kapillya şəbəkəəmələ gətiribdir. Deməli, yuxarı arteriyaları başa gedən damarlardır. Xarici üs şöbəni, daxili yuxarı arteriyaları isə beyin şöbəni oksigenli qan və qida maddələri ilə təchiz edir. E, yuxar arteriyalarının e, aterosklerozu bəs nəyə səbəb olur? Ümumiyyətlə ateroskleroz nədir? Ateroskleroz bilirsiniz ki, damar içinin e, damar divarlarına yağə bənzər maddələrin yığılması, xolesterinin eyni zamanda həmin nahiyəyə bəzi elementlərin çökməsi, məsələn kalsium ola bilər bu. Nəticədə damarlar sərtləşir, damar mənfəzi daralır, burada qan axışı pozulur. Hansı orqanın arteriyasında bu baş verirsə, həmin orqanı qan zəif gedəcək, həmin orqanda qan dövranı pozulur. Bu beyində ola bilər, ürəkdə ola bilər. Ürək infaktının bir səbəbi bilirsiniz ki, budur, ürək damarlarında tıxanmalar və yaxud da beyində beyin damarlarının tıxanması bu iki cür ola bilər. Damar partlayarsa bu beyinə qansızmalar baş verə bilər və yaxud da həmin beyin kapilyarlarının tıxanması, beyinə beyin hüceyrələrinin oksigensiz qalması, qida maddələri təmin olunma bilməməsinə gətirib çıxarır ki, bu beyin hüceyrələrinin ölümünə səbəb olur. Bunun nəticəsində də iflic ola bilər və yaxud da qısa zaman ərzində baş verirsə bu Məsələn, insult, insultun əlamətlərini internetdə də araşdırırsaz, görərsiniz. Ani belə deyək ki, gözdə bir gözdə və ya hər iki gözdə ani görmənin itirilməsi və yaxud hansı hissiyatların ani olaraq itirilməsi, bundan başqa ani durduq yerdə başgicəllənmə və yaxud da üzdə asimetriya, bunlar insultun əlamətləridir. Belə ə, arzu etmirəm heç birinizə bu xəstəlikləri. Belə sağlam qalın, ə, sağ olun.